Ey yo, hoş gördük dostlar, mən Nihat və bugünlər biz sizlərə birlikdə Azərbaycanda televiziyada baş vermiş maraqlı anları izləyərək gülməmə challenge edəcəyik. Gülməmə challenge-larda əsasən youtuberlar istiyotdan, acı biberdən istifadə edirlər, amma mən sizə bir tərbiyə edəcəm. Video ərzində 5 dəfə gülsəm cəza olaraq xardal yeməliyəm. Normalda mən heç bu xardal yemirəm çünki yedikdən sonra burnumdan tüstü çıxmağa başlayır. Nə qədər su içsəm də yanğısını ala bilmir. Əgər görsəm ki dözə bilmirəm, burada da bir çörək var, onu yeyəcəm. Sözü çox uzatmadan challenge-ımıza başlayaq. Qulaqçığımı taxıram və videoya başladıq. Can kəndində sözün əsl mənasında bayram bayrama qarışıb. Uzun illərdir pislər. Bu da bir hülk oldu. Əqtarım, mədələnməyin. Gülmədik. O nə idi? O neydi, bir de görməliyəm. Ay. Təsəvvürlə adam yadından çıxıb, yəqin ki belli iş var orada, gəlir axını sonra orada yəsə işarə eləyirlər, bu tez əyilir aşağıya. Çıxır gedir. Neyse, keçək digər hissəyə. Salam, hər vaxtınız xeyirli olsun. Annesi nefrində hava haqqında mə... Ümumiyyət. Salam, şüçü tutun. Necə şaşırdın? Mənim vsə qaqadır da. Gülməli deyildir. Havaların soyuduğunu görən Azərqaz kəndlərinin qazlaşdırılmasını işini də davam etdirir. Bu çərçivədə Astarada daha bir kəndə mavi yanacağın verilişi bərpa edilib. Adam başqa şey danışır orada, amma yəqin ki montajçılar səhv səhnəni verirlər. Uzaq Şərq səfərinin ilk dayanacağı Yaponiyada ABŞ prezidenti Barack Obamanı texnik qüsura görə üzr istəyirəm. Bu da tez belə vəziyyətdən çıxmaq üçün texniki qüsura görə üzr istəyirik. Növbəti video. Mən Səbinə Akif qızı tanış etdim. Gününüz xoş keçsin, salamat qalın. Gününüz xoş keçsin, nə idi ayalım? Bilir ki, bu səhnələr niyə kəsmirlər ki, anlamıram mən. Kanalsız siz, yəni kanala bir şey çıxarsınız. Biz belə YouTube-da video hazırlayanda dəfələr onu kəsirik. Bir də bir şey burada, səhnəyə baxın, green screen var orada. Adam gəlir və yox olur. Çünki oradan ayına yaşıl pərdə yoxdur. Azərbaycan Respublikası Dövlət İdarəçilik Akademiyasının dosenti, hər həftənin şərhçisi Elman Təsirli danışacaq. Dayı. Neynisən? Televiziyadasan. Bir də bir şey bilirəm mən, yaşlı adamlar gəlib orada oturanda, arxada verilişə baxanda saatına 5 manat mı nəsə pul verirlər, ona görə gəlirlər həmişə orada otururlar. Sonra biz elə bilirik ki, adamlar ciddi verilişi bəyənirlər, gəlib orada otururlar, yəni qarşılığında pul var. Bu düzbucaq çox əfsanə bir veriliş idi, hər gün saat 12-də gözləyirdim verilsin. Tam adım Sultan Hacı Həsənnal Bolkiyah Muiziddin və də Ulhibni Əlimərhum Sultan Hacı Ömər Əli Səyif Uddin Ulxiyar Xiyar Xəyir Xiyar dedi. Olan Brunei Sultanı 31 yaşlı oğlu Şahzadə Əbdülmalikə, Şahzadə 22 yaşlı diqqət olun, Dayan Qu Rəbiyə Tül Ədaviyyə Pengiran Hacı Bolkiya Halıb. Bəy görəsən o xanım necə çağıracaq. Başqa xəbərdə müzakirə edəcəyimiz ikinci... Üzr istəyirəm, uşaqlarla bağlıdır. Daha doğrusu, valideyn dayı münasibətlərindəki anlaşılmazlıqla. Çox üzr istəyirəm. Heç olmaz. Hə, yoxsa yox. Mikrofon tutmağı, hə, obraz yox. Mikrofon yetdi. Mikrofon içkilidir, bax onu. Get kızım, gələn il gələr. Get. Mikrofon içkilidir, bizi məzdirmə. Biz deyilsin, piyan gəlibdir. Bax. Hə, ikinci namizətimiz kim var orada gələ bilər? Aa. Öz-özünə düşürə mikrofon. Mikrofon. Mikrofon içkili, mikrofon. Yox, sən mikrofonu əlində tutun, mikrofonu əlində, mikrofonu əlində tutun. O, səndən gördü zəfsanəydi. Xanım yaxşı başladı. Mikrofon küncündə bir şey var, onu bərk etməliyiklər. Necə? Mən hə deyirəm, amma bir şərtlə. Belə, bu gülməm challenge qısa oldu. Mən sadəcə olaraq sizin reaksiyanızı ölçmək istəyirəm. Yəni, bu tarz videoları bəyənirsiniz mi falan filan. Və mən video boyunca deyəsən 4 dəfə güldüm. Bilyan orada. Dostum, video boyunca 5 dəfə gülmüşəm. Lanəti gəlsin dostum. Qorxdum.
Işıq, Xardal. Demişdim axı, gülməməliyəm. Bir de yemeyin, bunlar ne bahane edeyim ki, yemeyin. Bilirsiniz dostlarım, bu canlı yayında baş veren qazalar elə bir şeylerdir yani ki, Xardal yeməli deyiləm, yox, yox, yeməli deyiləm. Də, indi dislike atarlar bunlar. Ona mən məcburam, axı söz vermişdim. Nəysə, nəysə, bütün cəsarətimi topluyuram və bu lənəti gəlmiş Xardalı yeməyə başlayıram. Yeniden yandırmağa başladı Ucay. Nerede gelsin dostum? Çok geçirmişim. Başlayıram. Bundan sonra mədəmə falan xiyar olar deyilmişim. Bu sonra mənim mədəmə ziyan olar. Neyse dostlar, ümid varam bu videonu beğendiniz. Daha çok gülmeme challenge videosu istəyirsinizsə, aşağıdan like atmağı ve videonu paylaşmağı unutmayın. Dəstəyinizə həqiqətən çox ehtiyacım var. İzlediğiniz için teşekkürler. Sağ olun, sağ olun. Uzun ola bilər ama burnu iri, saçı sarı, onun adı Bahattin. Yo.